Elektron sigaretler əslində qalanda sigaret adi sigaretlərə alternativ olaraq yaradılıb. Yəni keçən əsrin 50-60-ın birinci daha çox İspaniya və digər dövlətlər. Amma sonuç olaraq son nəticə təbii ki, yəni bu gün belə bir informasiya verə bilərəm ki, 7000-ə qədər əgər adi siqaretdə ximikallar varsa, ya kimyəvi komponentlər varsa, bu elektron siqaretdə buxarlanma zamanı, o maye hissənin buxarlanması zamanı 15000-ə yaxın kimyəvi komponentlər orada yarana bilir. 2 dəfədən də çox. 2 dəfədən daha çox yəni. O qədər, yəni kifayət qədər, yəni təbii ki, bunların ağciyərlərə, digər orqanlara zərərli effektləri olacaqdır. Yəni mən söhbət əsnasında bunların bir-bir effektlərinin hamısını sadalayacağam. Ağciyər səviyyəsində effekt və digər effektlər. Amma təbii ki, bugün biz belə deyək, aqressiya qarşısında qalırıq elektron siqaret çəkərkən, adi siqaret çəkərkən. Hər ikisində ağciyərlərimizi birinci növbədə aqressiya qarşısına qoyuruq. Amma belə deyək, o sanki belə deyək, bayaq doktor danışdı, ekrandan izlədim. Yəni, tam əgər belə deyək, səmimi qəbul eləsək, informasiya verə bilsək insanlarımıza, burada olan yəni, belə zərərli komponentlərin konsentrasiyası nisbətən azdır. Yəni, tam, amma bu zəmanət vermir ki, bunlar gələcəkdə insanda hər hansı bir xəstəliyə səbəb ola bilməz. Birinci növbədə ağciyər. Bizim kifayət qədər hələ təcrübəmiz yoxdur və müddət də yoxdur ki, çünki elektron siqaretlərin kütləvi şəkildə istifadəsi yalnız 15-20 il ərzində başlanıbsa, biz qiymət və ağciyərin xərçənginin yaranması hardasa bir vaxt intervalı götürürsən, ən azı 25-30 il və s. formalaşa bilir. Ona görə biz deyə bilmirik bugün həqiqətən də elektron siqaretlər risk faktorudurmu ağciyər xərçənginin və ya digər xərçənginlərin. Amma yaxın effektlər haqqında deyə bilərəm ki, əgər bugün aludəçilik varsa elektron siqaretlərə, ən azından bilirsiniz, Amerikanın acı təcrübəsi var. Hətta bəzi ştatlarda elektron siqaretləri tamamilə qadağan olunub, Kaliforniya və digər ştatlarda. Nədir bu problem? Popcorn ağciyər deyilən bir ağciyər modeli var. Yəni bu nədir? Bronxialit. Yəni insan nəfəs ala bilmir. Hətta 69 ölüm hadisəsi olub 2020-ci 18-20-ci arasında izləmələr zaman da 24000-ə yaxın belə deyək də bu buxardan gələn ağciyər zədəsi, kəskin ağciyər zədələnməsi, belə bir sindrom var ki, bu təbii ki, bütün insanlarda, hansı ki, elektron siqaret aludəçisidir, onlarda yarana bilər. Yəni, bu artıq faktdır. Yarada bildiyi xəstəliyi və digər problemlər təbii ki, göz qarşısındadır. Ona görə məsələ aktualdır. Bir çox insanlar düşünürlər ki, siqaretdən imtina etmək üçün elektron siqaretləri və qəlyanları keçsələr, sanki tərgidə bilərlər və bu zərərli deyil. Amma həqiqətən mi yəni zərərli deyil? Deyil həqiqətən. Bugün siqareti tərgitməyə yardım edirmi? Tədqiqatlar var, minlərlə insanın cəlb olunduğu. Bugün sübut olunmayıb ki, bugün yəni elektron siqaret hardasa siqaret çəkməni dayandırmağın bir yoludur. Deyil. Yəni kifayət qədər digər yolların effekti var. Yəni bu nikotin əvəzedici terapiya, digərləri və s. Amma bugün elektron siqaretindən istifadə edərkən mən siqaret çəkməni dayandıracağım. Belə bir yəni sübut yoxdur dünyada. Varsa, yəni kimsə söyləsin. Yox bu.